Yerli şov biznesimizin ən yüksək zirvəsində dayanan xalq artistimiz Brilliant Dadaşova Show News-a özəl müsahibə verib. Sənətkar şov aləmində baş verən saxtakarlıqlardan tutmuş, şər və böhtan qurbanı olmasına qədər hər şeyi açıb danışıb. Brilliant Dadaşova ikiyüzlü məşhurları ittiham etdi. Bir-birinin üzünə bugün tüfürüb, sabah həmin üzləri yalayan, həmin üzləri öpən, qucaqlayan insanları... Dadaşova hansı məşhurları görmək istəmir? Onlar olan atmosferdə belə mən olmuram. Xalq artisti kimlərə qadağa qoyub? Mənim olduğum məkana onlara icazə verməm gəlmək. Hətta o məşhurları məsxərəyə qoydu. O dünyada da inanıram ki, onlarla çox ayrı-ayrı məkanlara düşərik. Dadaşov onları ələ saldı. Day-day gücünə, ondan sonra sevgili gücünə gəlirlər. Brilliant Dadaşovanı gözdən salmaq istəyən kimdir? Pul verilib, onlarla dostluq olunub ki, məni gözdən salsınlar. Bütün bunlar birazdan. Cazibədarlığı, şux qaməti, ifa tərzi ilə dinləyici və tamaşaçıların zövqünü formalaşdıran, günü-gündən gözəlləşən xalq artisti Brilliant Dadaşova Show News kamerasının önünə keçib, bu dəfə əsəbi görüntüləndi. O, üzünü Show News kamerasına tutub, şov biznesdə ikiyüzlü məşhurları ifşa etdi. Çox təəssüf edirəm ki, bu bizim azadlığımızı, bizim müstəqilliyimizi biraz bəzi səviyyəsi çox aşağı dərəcədə olan, aşağı pillədə olan sənət insanları bizim müstəqilliyimizi çox belə hərc-mərcik kimi qəbul elədilər. Mən çox məyus olurdum bir-birinin üzünə bugün tüfürüb, sabah həmin üzləri yalayan, həmin üzləri öpən, qucaqlayan insanlara təəccüb eləyirdim, təəssüf eləyirdim və təəccüb eləyirdim ki, yəni yer üzündə belə də insanlar varmı? Bir-birinə bugün çox nalayiq sözlər deyən, çox belə bir-birinin ünvanına dəhşət dərəcədə insanı keyfiyyətlərdən uzaq olan sözlər deyən bir-birinin ünvanına sonra da belə qucaqlaşıb heç bir şey olmamış kimi biz indi də barışdıq. Ümumiyyətcə, bu küsmək, barışmaq sözü çox əziz insanlara aiddir. Yəni, ata-ana, bacı-qardaş ola bilər, bir-birindən inciyərlər, küsərlər, barışarlar. Amma sənətdə sənət dostlarıdırsa, dost ya yaxşıdır, ya da dost deyil o. Bir-birinin üzünə gülüb, arxasınca min söz danışan məşhurları ağ yuyub, qara sərdi. Bugün küsmək, sabah barışmaq, bunlar hamısı belə sonra anladım ki, PR üçündür, gündəmdə qalmaq üçündür. Amma belə fikirləşəm ki, bunlar pis gündəmdir. Yəni, tamaşaçının gözü qarşısında simasızlıq deməkdir. Dadaşova 200-lü insanlara ultimatum göndərdi. Bugün nalayiq sözlər deyib, sabahları əlini uzadan insanlara mən sadəcə saxtakar deyirəm və saxtakarlıqdan çox nifrət elədiyim üçün belə insanlardan uzaqım. Hətta iş o yerə gəlib çatdı ki, xalq artisti görmək istəmədiyi həmin o insanlara qadağa qoyub. Elə insanlar var ki, əlbəttə onlar olan atmosferdə belə mən olmuram. Çünki onları layiq bilmirəm. Özüm olduğum atmosferə daxil olmaqlarına heç layiq bilmirəm. Brilliant Dadaşova sponsor gücünə gündəmə gələnləri özündən çıxardacaq açıqlamalar etdi. Sənət olmayan insanlar olub ki, səhnədə sponsor gücünə, day-day gücünə, ondan sonra sevgili gücünə gəlirlər, sənin yanında dayanırlar və sonra da öz yəni, pis simalarını istər-istəməz heç kim gizlədə bilmir, göstərirlər. Sonra da haqqın ədaləti özü onların yerbəyir eləyir. Para, para, puldur dünya, parası olanlara kuldur dünya. Dadaşova bununla da kifayətlənmədi. O danışdıqca əsəblərinə hakim kəsilə bilmirdi. Sənəti olan insana heç kim bata bilməz. Sənəti olmayanda heç olmasa xasiyyətini yaxşı eləməlidir. O da yəqin ki,
kiçik sənəti olan insanların, böyük ambisiyası olan insanların təbiətinə uyğun bir şeydir ki, sənətləri kimi onların qəlbi də, vücudları da, görkəmləri də və o təbiətləri də kiçik olur. Ona görə bunu özü, haqqın ədaləti özü yer verir eləyir. Dadaşova həmin məşhurlarla heç o biri dünyada da bir araya gəlmək istəmir. Mən sadəcə elə insanlar var ki, onların olduğu, mənim olduğum məkana onlara icazə verməm gəlmək. Onların olduğu məkanda da mən olmuram. Nə olursa olsun, hansı məkan olursa olsun mənim üçün fərqi yoxdur. Yəni bu dünyada. Və o dünyada, yəqin ki, o dünyada da inanıram ki, onlarla çox ayrı-ayrı məkanlara düşərik. Elə insanlar, yəni kimisə mərhum valideynini söyən, təhqir eləyən, ondan sonra şəhərə böhtana əl atan, heç sən xəbərin olmadığı şeyləri sənə şərriyən, böhtanlayan insanlar elə bilirəm ki, o dünyada da mən olan yerdə olmayacaqlar olar, 100%. Brilliant Dadaşova inanılmaz faktların üstünü ilk dəfə Show News verilişində açdı. Mənim olmadığım kimi tamaşaçıya təqdim eləmək üçün jurnalistlərə, bəzi jurnalistlərə pul verilib, onlarla dostluq olunub ki, məni gözdən salsınlar. Heç aidiyyatım olmayan, bayaq dediyim kimi şəhərlər, böhtanlar atılıb. Amma mən çox təəccüb eləmişəm də. Çünki fikirləşirdim ki, ay Allah, belə insanlar var dünyada. Bu qədər mi insan Tanrıdan mı deyim, qüvvədən, Allahdan qorxmaz ki, rahat-rahat kimisə şərriyər, böhtanlayar. Yəni, bunlar hamısı sonra anladım ki, çox ahil insanlar dedilər mənə ki, Allaha qulluq eləyən, şeytana qulluq eləyən insanlar var bu dünyada. Bunlar normal şeylərdir. Qulluq eləsinlər şeytanlarla. Dadaşov əmindir ki, bir gün haqq ədalət öz yerini tapacaq. Bu həyatda addımını atanda onu haqq ədaləti düşünərək eləməlidir.